Niye her mekanda veya dünyanın birçok yerinde süfrədə ilk başta duz və qara biber olur? Bunun tarixi faktını bugün sizə danışacağım. Və bugünkü söhbətimizin baş rolu 14-cü Louis ya da 14-cü Ludovik. 1638-də Fransada kral ailəsində anadan olan Louis 1643-də krallığın başına keçir və 5 yaşında 1715-ci ildə isə həyata gömzələrini yumur. Öz uzun müddətli kral həyatında 14-cü Louis bir çox sadəcə Fransada deyil, dünya mədəniyyəti üçün toxunuşlar edir. Bunlardan biri də duz və qara biber olur. Duz və qara biberə gəlməzdən əvvəl 14-cü Louis öz hakimiyyəti müddətincə ən çox önəm verdiyi sahələrdən biri də tibb olur. Və bu da onun bəlkə də həyatını qaraldan qərarlardan biri olur. Çünki 14-cü Louis həyatının bitməsinə 40 il qədər qalmış, öz ağzında əsasən dişlərində bir problem yaşayır. Dişləri çürüyən 14-cü Louis öz sevdiyi tibb sahəsi işçilərinə yaxınlaşaraq bu dərdə çarə tapmalarının dişlərinin çürüdüyü üçün yemək yeyə bilmədiyini deyən Louis dişlərinin düzəldilməsini istəyir. Və diş həkimləri o vaxtın stomatoloqları Louisin dişlərini sökür. Dişlərini sökərkən Louisin üst çənə dərisini də qopardan stomatoloqlar Louisi bədbəxt edirlər. Çünki Louis nə yemək yeyə bilir, nə ləzzət ala bilir. Bir nöqtədən sonra Louis dişlərinin düzələ bilməyəcəyini gördükdən sonra öz aşbazlarına onun yeyə biləcəyi şəkildə yeməklər bişirməsini istəyir və beləliklə də Fransada artıq pürə mədəniyyəti və bir çox yeməyin pürə halına gətirilib ya da sup halındaykən daha rahat yeyilib içilə bilməsi üçün yeni yeməklər ortaya çıxır. Və beləliklə də Kral Louisin, 4-cü Louisin sayəsində yeni yeməklər, yəni tarixdə artıq bilinən bir çox pürəli yeməklər o vaxt çıxır. Louisin isə ən çox yemək yerkən dad ala bilməsi üçün yeməklərdən istifadə elədiyi iki ədviyyat var idi. Bunlardan biri duz, ikincisi isə çox az qara biber idi. Louis öz aşbazlarına tapşırıq vermişdi ki, yeməklərin yanında sadəcə duz və qara biber gəlsin. Bundan sonra isə bunu eşidən digər mədəniyyətlər ya da digər ölkələr Louisin elədiyi kimi yeməklərin yanına sadəcə duz və qara biber qoymuşdular. Və beləliklə də duz və qara biber mədəniyyəti indiyə kimi dünyanın bir çox yerində davam edir və demək olar ki, hər yerində davam edir və süfrəyə ilk getdiyinizdə görə biləcəyiniz iki ədviyyat varsa, bunlardan biri duz, digəri isə qara biber olur. Louis yeyib içə bilməsə də biz onun yerinə indi yeyib içə bilirik. Ona görə nə qədər ki dişiniz yerindədir, yeyə bildiyiniz qədər yeyin. 14-cü Louis olsaz belə yeməkdən keyif almaya bilərsiniz. Neysə, baxırda şey elədim. Məni dinlədiyiniz üçün çox sağ olun.